Bakın bir dənə varlının balası, bir dənə pulunun balası, bir dənə məmur balası. İmkanı olan ağıllı bir adam gedib şəhid olur mu? Olmur qardaş. Gördün ki hələ Zəngəzurdan belə götür Zəngəzuru qoy qırağa hələ. Cənub tərəf Füzuli, Qubadlı, Zəngilan bir bax ora. Qanı tökülən, qışlarını itirən oğlanı Ali Aliyev var Füzuli icra başçısı. Sotunu 3000-dən satır torpağın. Azad olan torpağın. Sadəcə mənim üçün.